24'ün sonu 2025-ci ilin ən yeni modellərilə, ən yeni ziyafət geyimlərini yenidən qarşınızdayıq xanımlar, podiumun əziz və dəyərli xanımları. İndi bugün sizlərə, baxın, belə bir fərqli modeldə, göy rəngdə olan gözəl, şıq bir libasımızı, ziyafət geyimimizi təqdim edəcəm ki, özünüzdə artıq necə gözəl olduğunu görürsünüz. Deməli, bax, çiyinin bir hissəsi eynən qolları. Baxın, qolların arası belə yarım açıq və burada qaşla dizayn edilmişdir. Həmçinin qolun arxa hissəsi də eyni qaşlar və muncuqlarla dizayn edilmişdir və buna çarpaz olaraq baxın belə ətəyin bir tərəfi, sol tərəfi gördüyünüz kimi belə axıra qədər qaşlar və muncuqlarla işlənmişdir. Ön hissəsi bir-birinin üstünə atılmadı. Baxın belə fərqli bir modeldir xanımlar. Çiyinləri şux duran bir çiyindir, sanki presli görünümü bəxş edir paltara. Arxa hissəsi belə bir sadə, uzun bir modeldir. Ziyafətlərin ən gözəl geyimlərindən biri ola bilər. Həmçinin bu model bizdə, baxın, belə bir qara rəngi də var xanımlar. Onu da qeyd edeyim ki, kəmər də istifadə edə bilərsiniz. Əgər istəsəz, bu beldən kəsim olan hissəsinə, baxın, belə qara sadə kəməri var. Onu da istifadə edə bilərsiniz. Bu modelin də olduqca fərqli görünüşü və oxşarlı, baxın, belə bir görünümü vardır ki, digər modelimizin qara rəngidir. Çox gözəl, qara geyinməyi sevən, həm zərif, həm də şıq bir ziyafət libasıdır. Bədən ölçüsü isə bunlarda 42-52 aralığındadır. Yekunda isə sizlərə az öncədəki videomuzda təqdim elədiyim həmin Polimpor firməsinə aid qara libasın, baxın, belə ağ rəngini sizlərə təqdim edim ki, hər rəngin öz gözəlliyi, hər rəngin öz yeri var xanımlar. İstəsəz bunun bel hissəsində karamel kəməri var ki, o kəmərlə də baxın belə dizayn eləyərək geyinə bilərsiniz. Sizlərin hər birinizi yeni və son kolleksiyanın son modelləri görməyiniz üçün Podium Boutique-də gözləyirik.